Hipermarketdəki silahlı insidenti törədənlərə qarşı keçirilən əməliyyatın təfərrüatları məlum olub. Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugün olan ilk xəbər buraxılışını mən Səbinə Qafarovanın təqdimatında izləyirsiniz. Bu və digər xəbərlər haqqında az sonra ətraflı məlumat verəcəyik. Hələlik isə anonslara diqqət. Zəlzələ nəticəsində qardaş ölkədə həlak olanların sayı 46 minə yaxınlaşdı. Dağılan binalarla bağlı 791 nəfər şübhəli saxlanıldı. Baxmut ətrafında vəziyyət daha da gərginləşdi. Rusiya qoşunları şəhərə 3 istiqamətdən girməyə çalışır. Əsirlərə şahidlik edən abidə tarixə qovuşmaq üzrədir. Sakinləri dilə gətirən vəziyyətə aidiyyatı qurumlar nə deyilir? İndi isə təfərrüatıyla. Xəbər verdiyimiz kimi Xətai rayonunda yerləşən hipermarketlərin birinə silahlı hücum olub. İnsident zamanı bir nəfər öldürülüb. Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin cinayəti törətməkdə şübhəli bilinən şəxslərdən biri 2021-ci il təvəllüdlü Ruhlan İsmailovun paytaxtın Səbail rayonu Hacı Zeynalabdin Tağıyev küçəsindəki binaların birində gizlənməsi müəyyən edilib. O saxlanılarkən avtomat silahdan polis əməkdaşlarına qarşı müqavimət göstərib. Görülən tədbirlərlə o zərərsizləşdirilib. Cinayəti törətməkdə şübhəli bilinən digər şəxs və ya şəxslərin də saxlanılması barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Fövqəladə Hallar Nazirliyinin tibbi personalı qardaş ölkədəki zəlzələ bölgələrində fəaliyyətlərini davam etdirirlər. Hadisə baş verən gündən bu vaxta dək 562-si uşaq olmaqla ümumilikdə 2639 nəfərə yüksək səviyyəli tibbi xidmət göstərilib. İşlər fasiləsiz olaraq davam edir. Türkiyədə zəlzələ bölgəsində 2639 nəfərə yüksək səviyyəli tibbi xidmət göstərilib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Prezident İlham Əliyevin tapşırığına əsasən, Türkiyədə baş verən güclü zəlzələnin fəsadlarının aradan qaldırılmasına dəstək məqsədi ilə qardaş ölkəyə göndərilən Fövqəladə Hallar Nazirliyinin Mobil Səhra Hospitalında zəlzələdən ziyan çəkən insanlara tibbi xidmət davam etdirilir. İmumilikdə ötən günlər ərzində 562-si uşaq olmaqla 2639 nəfərə yüksək səviyyəli tibbi xidmət göstərilib. Zəlzələ bölgəsində yerli tibbi infrastrukturun tədricən bərpa olunması nəzərə alınaraq, Fövqəladə Hallar Nazirliyinin Kahramanmaraşda olan mobil səhra hospitallarından biri martın 4-də Bakıya gətirilib. Digər hospital isə fəaliyyətini fasiləsiz davam etdirir. Türkiyədə zəlzələdə həlak olanların sayı 45968-ə çatıb. Bu barədə qardaş ölkənin Daxili İşlər Naziri Süleyman Soylu məlumat verib. Onun sözlərinə görə fəlakət nəticəsində ölənlərdən 4267-si Suriyalı olub. Zəlzələ bölgələrindəki binaların 75%-i ciddi zədələnib. Dağılan binalarla bağlı 791 nəfər şübhəli saxlanılıb. Onlardan 251-i məhkəmənin qərarı ilə azadlığa buraxılıb, 249 nəfəri isə həbs olunub. Süleyman Soylu fevralın 6-sından indiyə də ölkədə 13072 avtoşokun qeydə alındığını deyib. Davam edirik. Ukraynanın Baxmut şəhəri ətrafında vəziyyət olduqca gərgindir. Rusiya ordusu şəhərə 3 istiqamətdən hücumlarını davam etdirir. Baxmutun müdafiəsinin gücləndirilməsi üçün Ukrayna silahlı qüvvələrinin ən elit bölmələri cəlb edilib. Rusiya qüvvələri Ukraynanın Donetsk vilayətinin Baxmut şəhərini ələ keçirməyib. Ukrayna qoşunlarının yaşayış məntəqəsindən kütləvi çəkilməsi baş vermir. Bunu Ukrayna Şərq Qruplaşmasının nümayəndəsi Sergey Çervat deyib. Baxmutdakı döyüşlər əsasən ətrafda aparılır. Şəhərin özü isə Ukrayna müdafiə qüvvələrinin, Ukrayna silahlı qüvvələri, sərhəd xidmətinin və Milli Qvardiyanın nəzarəti altındadır deyə o bildirib. Onun sözlərinə görə şəhərdən Ukrayna qoşunlarının kütləvi çıxarılması da yoxdur. Bəzi bölmələrin geri çəkilməsi ilə bağlı məlumatlara aydınlıq gətirən həbsçi qeyd edib ki, Ukrayna qoşunları Baxmutda mövqeləri nəzarətli planlı rotasiyasını gerçəkləşdirir. Sergey Çervatın dediyinə görə, şənbə gününə olan vəziyyətə görə döyüş əməliyyatları Baxmut ətrafında, şəhərin şimalındakı və qərbindəki kəndlərdə aparılıb. Qruplaşmanın nümayəndəsi sadəcə Baxmut yaxınlığında qarşı tərəfin müxtəlif artilleriya sistemi istifadə etməklə 21 dəfə atışa tutduğunu, 9 döyüş toqquşmasının olduğunu diqqətə çatdırıb. Ümumilikdə bu cəbhədə 131 atışa tutulma və 38 döyüş toqquşması olub. 150-dən çox Rusiyalı hərbi qulluqçu zərərsizləşdirilib, 239 nəfər yaralanıb, 3 nəfər isə əsir düşüb.
Buraxılışımızı davam edirik. İndi sizə 101 il ömür yaşayan övladlarına həm ana, həm də ata olan Köfkət nənədən bəhs edəcəyim. Yoldaşını vaxtsız itirən nənə hələ də ondan sevgi dolu gözlərində isə eşqlə danışır. Nişanlı varmışam. 16 yaşını tamamladım. Cəlləbad rayon Göytəpə şəhər sakini 101 yaşlı Köfkət Əbilhəsənovanın həyatı uzunömürlülük baxımından nə qədər maraqlıdırsa, keçdiyi həyat yolu müasir qadınlarımıza örnəkdir. 8 övlad böyüdən Köfkət nənənin 25-dən çox nəvəsi, 15 nəticəsi var. Uzunömürlü qadın onun 8 mart bayramını təbrik eləyənlərə, bir vaxtlar həyat yoldaşından aldığı hədiyələrdən danışmağı, o xatirələri yenidən yaşamağı çox sevir. Bu xatirələr özündə həm də bir sadə qadının taleyini göz önünə gətirir. Kənd qızı olan Köfkət Əbiləsənova yaşıdlarının çoxu kimi adətə uyğun valideyn seçimi ilə ailə həyatı qurmayıb. Gələcək həyat yoldaşını ilk baxışdan bir-birlərini görərək seviblər. Birinci dəfə bizim qapıya gəldi. Ondan sonrası nə tər oldusa bəgəndi. Mən də bəgənirdim. Göçən oğlan idi, yaxşı oğlan idi. 3 il nişanlı qaldıqdan sonra ailə həyatı qurublar. Az sonra isə 2-ci Dünya müharibəsi onları müvəqqəti olaraq bir-birindən ayrı salır. Müharibədən qayıdan həyat yoldaşı kolxozda işləyir. 49 yaşında həyat yoldaşının qəfil ölümü onları bir daha ayrı salır. Sevmişəm, istəmişəm. Elçi gəliblər, alıblar, gəlin gətiriblər. Haraylı bayrağlı evinə. O mənim yoldaşımdır. O məndə onur. Neçə ildir ondan ömür tutdum. Heç bir savadı olmayan qadın həm də evin kişisi olur. Övladları deyir ki, anamız bizi yığıb hər hansı məsələni hamımızla məsləhətləşib addım atardı. Bir yandan təsərrüfat işləri ilə məşğul olar, digər yandan Bakıya bostan məhsulları aparır, kolxozda işləyir, həm də uşaqlarının təhsilini diqqətdə saxlayır. 8 yaşım olandan ananı dərk eləmişik də, bilmişik ki, ana nədir, ata nədir. Biz o vaxtdan ata nədir bilməmişik. Yəni həmişə bunu həm ata, həm ana bilmişik. Anam çox zəhmətkir. Gecələr əlləşib, gündüz əlləşib. Əlləri qabarır, ayaqları qabarır. Nənə deyir ki, həyat yoldaşı onu heç vaxt incitməyib. O da evin həm xanımı, həm də qulluqçusu olub. Kişi 8 mərddə yaxşı 5 düymə sırğa almışdı. Yaxşı nargilə almışdı, yaxşı üzük almışdı, hamısı varım idi, salırdım bu qulağıma, o qulağıma yerlənirdim, kişinin yanında gəzirdim. Yazıb oxumağı bilməyən nənənin nəvələri müxtəlif universitetləri bitirib, hər birinin adını da, sahib olduqları peşələri də bilir. Ən çox da qız nəvələrinin oxuması ilə gurur duyur. Bu da sonuncu nəvəsi, hələ orta məktəbdə oxuyur. Bu da nənənin qədim sandıqlı istirahət otağı. Çarpayısının, başının üzərində isə həyat yoldaşı ilə birgə fotosu. Və sonda, Novxanıda əsrlərə şahidlik edən abidə tarixə qovuşmaq üzrədir. Şah Sultan Hüseyn məcidi necə deyərlər gözdən uzaq, könüldən iraq qalıb. Görünür, bu vəziyyət adiyyatı qurumlardan daha çox ərazidə yaşayan sakinləri narahat edir. Əksi tədirdə məcid hazırda uçmaq təhlükəsi ilə üzləşməzdir. Əməkdaşlarımız mövzunu işıqlandırıblar. Görək, adiyyatı qurum abidənin gələcək taleyini necə görür? Novxanı kəndində yerləşən bu məscid tarixi mədəniyyət abidəsidir. İnşasına Şah Sultan Hüseyin tərəfindən göstəriş verilib və ona görə də məscid Şah Sultan Hüseyin məscidi adlandırılıb. Sonradan baxımsız vəziyyətə düşən binanın demək olar ki, hər tərəfində uçqunlar baş verib və bina bir mərtəbədən, 4 otaqdan və geniş ərazidən ibarət olub. Onu da qeyd edim ki, bu məscid Novxanı cəmaatının yeganə məscidi olub. Şah Sultan Hüseyin məcidi ilə bağlı daha bir tarixi fakt. Azərbaycan Xalq Cumhuriyyətinin qurucusu Məhəmməd Əmin Rəsulzadə təqiblərlə üzləşən Yosif Stalini 2 dəfə məhz bu məsciddə gizlədib. Bir vaxtlar Seseriyyə rəhbərliyi edən şəxsi ölümdən qoruyan bu memarlıq abidəsinin özünü isə hələ ki xilas edən tapılmır. Məscidlə bağlı daha bir acınacaqlı məqam isə onun uçub dağılan divarlarında tarixi mədəniyyət abidəsi olmasına dair hər hansı bir yazıya, lövhəyə rast gəlmədik. Məscid tarixi mədəniyyət abidəsi siyahısına daxil edilsə də, görünən mənzərə bunun tam əksini deyir.
Zaman zaman kənd sakinləri öz hesablarına məscidi təmir etmək istəsələr də buna icazə verilməyib. Hazırda məscidin acınacaqlı vəziyyətdə olması sakinləri ciddi narahat edir. Təmir olunmayıb, baxılmayıb. Demək olar ki, yox şeyindədir. Belə bu şey, daşlar gündən günə uçulur, dökülür. Bu məscidlərimiz abad olub. Bu Hacı Səfərəli məscidində biz indi hal-hazırda namaza gedirik. Ancaq onun vəziyyəti ağırdır. Baxan yoxdur. Qalıb elə bələntinə. Onun üstündə olan löhvəni də gətirib qoymuşuq bu məscidə. Kiyacan lazım olan doğru abaddaşanda apayıb qoyarız gəldi yerinə. Məsələ ilə bağlı Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, bərpası və inkişafı üzrə dövlət xidmətinə müraciət etdik. Öyrəndik ki, sözgedən məscid yerli əhəmiyyətli tarix memarlıq abidəsi kimi dövlət qeydiyyatına alınıb. Uzun illərdən bəri təmir bərpa işləri aparılmadığından məscid hazırda qəzalı vəziyyətə düşüb. Buna görə də onun adı təmir tikintisi nəzərdə tutulmuş layihələrin siyahısına daxil edilib. Ancaq işin nə vaxt icra olunacağı məlum deyil. Təbii ki, məscid dağılma təhlükəsindən vaxtında qurtarılmasa, çox güman ki, bir müddətdən sonra onun barəsində keçmiş zamanda danışılacaq. Tarixi abidələrin bu vəziyyətdə olması təbii ki, acınacaqlı haldır. Hələlik sizə çatdıracağımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından, Instagram, Facebook səhifələrindən, həmçinin Telegram, YouTube və TikTok kanallarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik.